Böyük Britaniyada yazıcı Elçin Əfəndiyevin Mənim Sevimli Dəlim əsəri nümayiş olunub. Tamaşada Böyük Britaniyada təhsil alan Azərbaycanlı tələbələr, elmi tədqiqatçılar və müxtəlif kino tənqidçiləri iştirak edib. Əsərdə ruhi xəstə və intihara meyilli insanlardan bəhs olunur. Onların hər birinin özünə məxsus həyat tərzi var. Lakin onları bir-biri ilə birləşdirən ortaq xüsusiyyət də mövcuddur. Onların arasında kimdir dəli? Bu sualın cavabı əsərdə tapılır. Əslində bu personajların hər biri dəli roluna namizəddir. Amma təbii ki, bu fantaziyalar xaosuna təsadüfən düşmüş, ağlı başında olan yeganə adam da dəli olaraq qəbul edilir. Mənim Sevimli Dəlim əsərini tərcümə etdim 2012-ci ildə idi, tərcümə oldu və həqiqətən əsəri çox bəyəndim. Və buna görə düşündüm ki, yaxşı olardı bunu yəni ingilis auditoriyası ilə tanış etmək, yəni ingilis teatr tamaşaçılarına bunu göstərmək. Əsas məqam ondan ibarət idi ki, mən ilk dəfə ingilis dilinə tərcümə edilmiş Azərbaycan əsəri ilə işləyirəm. Bu məndə böyük maraq doğurmuşdu. Bizdə fars deyilən janr vardır. Bu janrda müxtəlif hadisələr və kəskin bir-birindən fərqlənən həyat situasiyaları paralel canlandırırlar. Qeyd edək ki, tamaşa Azərbaycan Mədəniyyətlərarası Cəmiyyətinin layihəsi olan Alov Teatrının dəstəyi ilə səhnələşdirilib. Leyla Sultanova, Ruzi Səmədov, Carçı, London.